Azərbaycan qida təhlükəsizliyi agentinə daxil olan vətəndaş müraciəti əsasında Bakı şəhəri Nəsimi rayonu Feyzulla Qasımzadə küçəsi ev 4 ünvanında yerləşən fiziki şəxs Ələskərova Güllübəhlıl qızına məxsus törək istehsalı müəssisəsinin fəaliyyəti məhdudlaşdırılıb. Bu barədə Xalq TV-yə agentlikdən məlumat verilib. Bildirilib ki, baxış zamanı qida təhlükəsizliyi sahəsində normativ hüquq aktlarının, sanitariya normaları və qaydalarının tələblərinin pozulduğu müəyyən edilib. Belə ki, müəssisənin qeydiyyatdan keçmədən fəaliyyət göstərdiyi məlum olub. Həmçinin müəssisədə divar və sanitarlarının tamlığının pozulduğu, müvafiq təmizlik işlərinin aparılmadığı, anbar sahəsində havalandırma sisteminin quraşdırılmadığı və digər nöqsanlar aşkarlandı. Patla bağlı qanunvericiliyə uyğun olaraq müəssisə rəhbərliyi barəsində inzibati protokol tərtib edilib. Aşkar olunmuş nöqsanlar aradan qaldırılana dək müəssisənin istehsalı məhdudlaşdırılıb. Əqidlik əhalinin sağlamlığının qorunması və təhlükəsiz qida məhsulları ilə təmin olunması istiqamətində ardıcıl tədbirləri davam etdirir və istehlakçı hüquqlarının pozulmasına yönəlmiş qanunsuz halların qarşısını alacaq